Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli körmələr. İstiqlal gündəlik xəbərlərimiz görüşünlərini qarşılamız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərləri huzurunuza sunumuz. Qınamızda qıtınlar ekranımızda olsun. Şivisiyelik parlament əzası Qashqardaki sırlarına aşkar ildi. Şərq Türkistanın Qashqar şəhərigə barğan Şivisiya parlamentinin əzası Jonas Skjostedt Xitayının Şərq Türkistanda uyğurlarga qaratqan bastırış hərəkətini həmmə cəydə körgülü buluduqanlıqını aşkar ildi. Qırım xəbər agentliqinin xəbər qilishçə Şivisiyelik parlament əzası diplomat Jonas Skjostedt özünün ictimai taratqo hesabıda 28. sentyabr bayanat elan qılıb, Qashqarının vəziyyəti mən təsəvvür qılğınımdan hayran qalarlıq ikən. Əslində Şərqi Türkistanda qədimki koça, koç turmuşu və özgücü uyğur mədəniyyəti bar bolub, bu mədəniyyət Otur Asiyadakı başqa dövlətlərini əsildətdi. Bu özgücü uyğur mədəniyyəti İpək yolunun ən avat məzgildə bərpa qılınğan idi. Bir neçə saat aylınıb çayxanlarını ziyarət qılğılı bolatdi. Amma Xitay bu kültür mədəniyyətini buzub yoqatmaqda degan. Jonas Skjostedt bayanatı diyene Türkiye ve İslam dünyasının Şarkı Türkistan'ı ziyaret kılgan vekiller ömekinin o yerde hemme iş nahayeti normal Uyghurlar intayını kuşal yaşav etipti diyen teşvikatı reddiye berip Xitay'nın Uyghurlarga icra kılvatkan bastırış hareketi devam kılmaqta. Şundaq bulgallıqı sebeple köçülerde iğir tiptiki koral bilen korallanğan sahçılarını körgülü buludu. Hemme yerde közdüş aparatları bar. Xitay neçi milyon Uyghurunu tutup duruş lagırlarga sol edi. Onlar açarcılık kıyın kıstağını baştan keçürmek. Xitayın məqsədi Uyğur və Uyğurunun mədəniyyətini yoxdur deyən. O bayanatı deyənə Otur Asiyadakı Türk dövlətlərinin Uyğurlarının qiyin əhvalığı sükut qılışı və Qərbnin Uyğur qırğınçılığı toğrusunda yetərlik ün çıxarmağanlığını bayan qılıb, Xitay iqtisadi gücü bilan Uyğurlarını qollab ün çıxarğan dövlətlərini cəzalamaqda. Otur Asiya dövlətləri barğansıra iqtisadi cəhətdə Xitayğa biqindigan bolub qaldı. Halbuki Qərbdimi Uyğur məsələsi üçün çıxırılğan sadalar intayın aciz bolmaqda degan. O bayanatının axırında cəza lağırlarına qamalğan begunah Uyğurlarının sani ve atılmış koşmak tukkan namı bilen icra kılıvatkan irki kırgıncılık siyasetini tilgayılıp, bunca köp sandaki kişinin tutkun kılınığına Adem'nin işengüsü gelmeydi. Bir tarafta milyonluğun kişi lagırda ya ki mecburi emgeki silinmaqda. Yeni bir taraftan sırtı kalan balılar ailesinin mecburi tartip edilmaqda. Xitay'nın her bir ailede bir Xitay'nın mecburi turguzuşu, mecburi tuğmas kılış tedbirleri hakkında nurgun paketler var diyen. Amerika zəhər ətkəskiliyi çetilgan Xitay şirkətlərini cəzaladı. Amerika Ədliyyə Ministerliyi fentanil ətkəskiliyi bilan ayıplanğan 8 Xitay şirkəti və bu şirkətlərin 12 başqurğuçısını cəzalaş tizimlikiga kirgizdi. Amerika Avazının bugünkü xəbərində bildirilishçə, Amerika Xitaydakı 10 neçə şirkət və şəxsini fentanilni qanunsuz elib setiş cinayəti bilan ayıplagan. Amerika əməldarları bu hərəkətni Amerika tarixidəki ən əcəllik krizisqə qarşı görüşünün bir qismi deyə süpətləyən olub, bu cəzalaş tədbirləri bilən Xitay şirkətləri və baş qurğuçuları fentanılığı işildidigan ximiyelik maddalarını təşviq qilish, yasaş və tarqıtış bilən ayıplangan. Xitay rejimi Amerikanın cəzalaş tədbiriga narazılıq bildirib, Amerikanın Xitayını başqalarının qurbanı qılıb, zəhərlik çəkimlikə qarışdırış həmkarlığına buzğunçuluq qıldı deyə ayıplagan. Amerika Ədliyyə Ministerliyi yana Xitay şirkətinin 12 başqurğuçusunu ayıplab, 28 şəxs və şirkətə cəza yürgüzgənligini elan qılğan. Bu ceza onlarının Amerika'nın pul muameli sistemesine kirişini rad kılış ve Amerika'daki her kandak kişinin onlar bilen soğudu kılışını çekleş katarlık tedbirlerini öz içi kalıdıkken. Cezalanan Xitay şirketleri Xibi Shenghao Import Export Şirketi, Lihe Doğrugerlik Teknik Şirketi, Hanhong Tibbi Teknik Şirketi, Jiangsu Bangdeya Yeni Material Teknikisi Şirketi, Xibi Guanlang Biotechnik Şirketi, Xinan Rujiyo Biotechnik Şirketi, Xiamen Acayip Biotechnik Çeklik Şirketi, Anhui Ruihan Teknik Şirketi, Hanhong Tibbi Teknik Şirketi qatarlıqlardan ibaret iken. Xitay sayahatçı Bangkok'ta etip öldürüldü. Bangkok'taki bir soda sarayda çıkan etiş ceryanı da iki kişi ölgen bulup, onun birinin Xitay sayahatçı hikayeliği bildirildi. Xalqara xəbərlər torunun bugünkü xəbərində bildirilishçə 3-cü sentyabr düşdən kən Taylandın Bangkokdakı Siam Paragon soda sarayında tuyuqsuz etiş yüz bərgən bolub 14 yaşlıq bir bala soda sarayığa qaratıb oq çıxarğan. Nəticədə 2 kişi ölüb 5 adam yaralanğan.
Xitoyning Tayland turishlik bosh elchixonasi bu haqda bayonot e'lon qilib, o'q tegib o'lgan va yordar bo'lganlarning birining Xitoy fuqarosi ekanligini dalillagan. Egilnishcha o'q tegib o'lgan Xitoy fuqarosi Beijingliq 34 yoshlik sayohatchi ayol ekan. Vaqadan keyin soqchilar naq maydonga yetib kelib tekshirishni boshlagan bo'lib, bu vaqa to'rda oshkorlangandan keyin qattiq g'ulg'ul qo'zg'agan. Növətdə saxçılar qatilinin kimliki və onun arqısıda kimlərinin varlığını, qatilinin məqsidinin nəmə işgəlləkini təkşürüşkə başlayan bolub, Xitay əlçixana xadimlərimi bu haqda təfsili məlumat bərməgən. Şivisiya baş ministeri NATO-ğa əza buluşimiz Türkiyənin qararıqı bağlıq, dedi. Şivisiya baş ministeri Ulf Kristersson Türkiyə parlamentinin Şivisiyanın Şimali Atlantik Əhdi Təşkilatıqa əza buluş iltimasını müşu aydı təsdiqlaydıqanlıqını cəzimləşdürülməydiqanlıqını bildirdi. Türkiye Avası Radyosu haberinde bildirilmişçe, Başminister Kristersson devletinin NATO azalığı iltiması doğrusu da Şivisiya taratkularına bayanat verip, Şivisiya'nın NATO'a azal buluş meselesine Türkiye'nin karar kılıdığanlıkını eskertti. O sözü de, ''Mən NATO'a azal buluşumuzun Öktəbirde təsdiqlendiğanlıkı vədi birelməymən. Bu karar Türkiye'ye gitəvə. Türkiye öz kararlarını özü çıxırdı.'' dedi. Kristersson Türkiye parlamenti açılgandan keyin Şivisiyanın NATO'a əza buluş müsabakasına münasibetli hüccetlerinin meclisge yollanışı doğrusunda birdeklik hasıl kılganlıklarını bildirip, hemmeylen bunu parlament açılgandan keyin Şivisiyanın NATO'a əza buluşunun təsdiqlendiğanlıqının direk biri de deb izahlamaqda. Parlament açıldı. Menimcha Şivisiyanın NATO'a əza buluşunun vaxtı geldi degenlerini qeyd qildi. Rusya Devlet Müdafiye Ministerliği Rusya Armiyasının Ukrayna kısımlarının Kırım teritoriyasiga kiriş hareketiga taqabil turganligini uqtirdi. Türkiye Avası Radyosu haberinde bildirilmişçe, Rusya Devlet Müdafiye Ministerliği tarafından ilan kılınan yazma bayanatta Ukrayna kısımlarının yarım gecede Kırım teritoriyasiga kiriş hareketi ilip barganligi bildirildi. Bayanatta Ukrayna qurollu qismlarining Qaradengizning g'arbi shimolidagi Tarxanqut tumshiqi yo'nalishiga qarab ilgirlab, Qrim zaminiga kirish harakatining Rossiya havo armiyasining urush aeroplanlari, tiz sur'atlik harbiy paroxodlar va 3 dengiz mototsikleti orqali to'sib qilinganligi eskartildi. Bayanat yana Ukrayna qismlarining yarim kechida Rossiya territoriyasidagi muassasalarga uchquchsiz aeroplanlar orqali hujum qilganligi, Belgorod, Beryansk va Kursk rayonlari havo tabaligida Ukrainaga oid 31 uchquchsiz aeroplanning Rossiya havo mudofaa tizimlari tomonidan bayqilib, pochaqlab tashlanganligi qayd qilindi. Erdoğan, Gərb əllərinin PKK terrorçilərinə tutuvatqan pozisiyasını tənqidlədi. Türkiyə prezidenti Recep Tayyip Erdoğan, minglığan pərzənti terrorizmnin qurbanığa aylanğan bir xalq bolu süpti bilən terrorçilərə göstərilən kən qorsaqlarçı pozisiyanı düşünəlməyətqanlığını bildirdi. Türkiyə Avası Radiosu xəbərində bildirilmişçə, prezident Erdoğan yuqarı sot məhkəməsində ötküzülən mərasimdəki sözü jarayanında həftə axırında paytaxt Ankarada bölgünçü terrorluq təşkilatı PKK tərəfindən sadır qılınğan terrorluq hücumu toğrusu toxtulub Gərb əllərini ayıpladı. Erdoğan Türkiye'nin her cahattin rahimsiz ve hücumcu bir terörlük teşkilatı'a duş gelgeliğini bildirip, eğer terörcüler yoktulmağın bolsa idi, çet elge keçip çıkıp siyasi musabırga aylanğan bolatdi. Biz dostlarımızdan ayıplaş bilen birlikte konkret kademlerini taşlıganlıqını körüşünü xalayımız. Şu nokta eniq buluşu gerek ki, bizgi təsalli beridigan, terörlükü lanet okuyduğun bayanatlar bizden cerahatlarımızgi melhem bulanmaydı, dedi. Erdoğan, Gərb əllərinin şünçü köp dəlil ispatlarına qarımay, terrorçilərinin katlı başlarına qarıda heç qandaq konkret qadəm taşlanmağanlıqını çüşəndirib berəlməgənliklərini bayan qılıb, minglığan pərzənti terrorizmnin qurbanıqa aylanğan bir xalq bulu süpti bilən, qolu qan təlbilərgi körüstülgən bu kən qorsaqlarcı pozisiyani həqiqətən çüşünəlməy vatimiz, dedi. Hürmətli körmələrimiz, şuna qılı bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. Ətki programımızı görüşkücə, aman boğayızlar, əssalamu aleykum və rahmetullah.